Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Erməni ordusu yenə gülüş və lağ hədəfinə çevrilib. Turkustan az xəbər verir ki, Rusiya dövlət və ictimai xadimi müxalifətçi Vyacheslav Malchev özünün rəhbəri və aparıcısı olduğu Artpodgotovka video bloqunun canlı yayımında erməni ordusundan danışıb. O, Qazaxıstana göndərilən erməni sülh məramlıları haqqında işitdiklərinin yalan olduğuna inanmağa çalışsa da onların fotolarını gördükdən sonra fikrini dəyişib. Malchev ermənilərin 44 günlük Qarabağ müharibəsində niyə məğlub olmasını ordusunun kimlərdən ibarət olması ilə əlaqələndirib. O, Kıtımt ordusunun ermənilərdən ibarət hərbçilərinin fotolarını göstərərək gülüşünü saxlaya bilməyib. Əlbəttə belə əskərlərlə mütləq müharibəni uduzmalısan. Fotodakı sülh məramını Qarabağda döyərdilər də, sındırardılar da, düz deyərdilər. Bunun harası sülh məramlıdır, bu heç qafaya sığmır. Bunlara baxanda başa düşdüm ki, onlar niyə məğlub oldular? Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.